Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. İTV Xəbərin saat 8-ə olan buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədlidir. Prezident İlham Əliyev və birinci vitse prezident Mehriban Əliyevə ağır atletika üzrə Avropa çempionu Cansu Bektaş və ağır atletika üzrə Avropa çempionatının gümüş medal sahibi Qamzə Altunu təbrik ediblər. Təbrikdə qeyd olunub ki, yüksək ustalıq, əzimkarlıq və iradə nümayiş etdirərək dünya miqyasında Türkiyə bayrağını dalğalandırmağınız, istiqlal marşını səsləndirməyiniz Azərbaycan xalqını sevindirib. Qələbələrinizi Azərbaycana həsr etdiyinizə görə sizə xüsusi təşəkkür edirik. Bu bir daha onu sübut etdi ki, Azərbaycan olmayan yerdə Türkiyə daim bizi təmsil edir və haqq işimizi dəstəkləyir. Bu sarsılmaz Azərbaycan-Türkiyə qardaşlığının növbəti təzahürüdür. Sonda idmançılarla fəxr edildiyi və onlara bundan sonra da yeni-yeni qələbələr arzulanıb. Terror təşkilatı PKK-YPG Suriyanın şimalında Türkiyə Silahlı Qüvvələrinin Zeytun Budağı və Fərat Qalxanı əməliyyat bölgələrindəki bazalarını atəşə tutub. Bu barədə Türkiyə Milli Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, terrorçuların hücumu nəticəsində 4 Türk əsgəri yaralanıb. Onlar Kilis Dövlət Xəstəxanasına çatdırılıb, terrorçuların mövqeləri müəyyən edilərək antiterror əməliyyatı başladılıb. Aprelin 15-də Sudanda ölkə ordusunun bölmələri ilə çevik reaksiya qüvvələrinin bölmələri arasında başlayan silahlı toqquşmalar nəticəsində azı 83 nəfər ölüb, 1126 nəfər yaralanıb. Bu barədə Ümumdünya Səhiyyə Təşkilatının nümayəndəsi açıqlama verib. O, baş verən hadisədən öncə paytaxt Xartumdakı xəstəxanalara paylanan tibbi ləvazimatların hazırda tükəndiyini bildirib. Bu arada BMT-nin Dünya Ərzaq Proqramının 3 əməkdaşı xidməti vəzifələrini yerinə yetirərkən Sudanda ordu və xüsusi təyinatlı qüvvələr arasında toqquşmalar zamanı ölüb. Bunu BMT baş katibinin Sudan üzrə xüsusi nümayəndəsi bildirib. Bununla əlaqədar BMT-nin Ümumdünya Ərzaq Proqramının Sudanda fəaliyyətini dayandırdığını açıqlayıb. Rusiya prezidenti Vladimir Putin Çin Xalq Respublikasının müdafiə naziri Li Shanfu ilə işgüzar görüş keçirib. Bu barədə Rusiya liderinin mətbuat katibi Dmitri Peskov bildirib. Qeyd edək ki, Çinin müdafiə nazirinin səfəri 2 gün davam edəcək. Onun bugün Rusiyalı həmkarı Sergey Shoigu ilə danışıqlar aparacağını da gözləndirir. Və sonda San Francisco Birləşmiş Ştatların sürücüsüz taksi xidmətini təklif edən ilk şəhər ola bilər. Sürücüsüz maşınların qeyri-sabit fəaliyyəti isə bir sıra suallar doğurur. Ətraflı sıradakı süjetdə. San Francisco sakinlərinə ilkin mərhələdə iki sürücüsüz taksi xidmət göstərəcək. Bunun üçün ilin sonuna kimi tənzimləyici orqanların təsdiqini almaq lazımdır. Məqsədə aparan yolun uzun olacağı istisna deyil, çünki sınaqlar zamanı sürücüsüz nəqliyyatın fəaliyyətində hələlik qüsurlar müşahidə olunur. Maşın birdən küçənin ortasında dayandı və bu bizi təəccübləndirdi. Məlum oldu ki, onun qapısı tam bağlı deyildi. Yəqin ki, maşın dayanaraq lazım olanı etdi, lakin heç kim nə baş verdiyini anlaya bilmədi. Tıxaca səbəb olan sürücüsüz avtomobil nəhayət ki, yolunu davam etdirir. Sual yarana bilər, belə bir nəqliyyat vasitələri şəhərlər üçün nə dərəcədə münasibdir? Nəqliyyatın qəfil dayanması böyük problemdir. Bu, onu deməyə əsas verir ki, avtomobillər şəhərin son dərəcə çətin şəraitində necə işləməyə hələ tam hazır deyirlər. Buna baxmayaraq, şirkət problemləri aradan qaldırmağa çalışır. Hələ görüləsi işlərimiz var, lakin vəziyyət sürətlə yaxşılaşır və bu texnologiyanın gözəlliklərindən biridir. Təhlükəsiz və qüsursuz sürmə təcrübəsi də inkişaf edir. Digər maraq doğuran məsələ isə taksidə ödənişlə bağlıdır. Şirkət rəhbərliyi qiymətlər barədə dəqiq rəqəm açıqlaması da ümid edirlər ki, sərnişinlər sürücüsüz taksiyə daha çox pul ödəməkdə özləri maraqlı olacaqlar. Artıq onlarla avtomobil istehsalçısı sürücüsüz avtomobilləri inkişaf etdirmək yarışına qoşulub. Əsas məqsəd isə daha təhlükəsiz və ucuz ola bilən bu nəqliyyat vasitələrini bir qədər də inkişaf etdirməkdir. Mariya Eyvazova, Şəlalə Şəfiyeva, İTV Xəbər. Belə hörmətli tamaşaçılar, bu saatdan da çatdıracağımız xəbərlər bunlar idi hələlik.